Kutilərə baxdıqda görürük ki, Kutilər bir bahar bayramı keçirir və onlar buna Zaqmuk deyir. Bu Zaqmuk nə deməkdir? Bunu müəyyənləşdirmək üçün demək biz bir neçə fakta baxmalıyıq. Demək bizim dilimizdə bir işıq sözü var, bir də ki sağ sözü var. Yəni tərəf, cəhət bildirən sağ sözü var. Niyə sağ sözü var? Demək işıq sözünün kökü is kökü ilə ağ sözünün birləşməsindən də əslində bunlar ilk dildə hər ikisi u məna bildirən, yuxarı mənasını bildirən sait birləşməsindən formalaşır. Yəni us uq kökündən formalaşıb və işıq sözünə çevrilib. Hansı ki oradakı uq hissəsini biz ağ olaraq da işlədirik. Və biz işıq sözünün günəş şərqdən çıxdığına görə biz sağ tərəfi işıq sözü ilə eyniləşdirib bunu həyatın var olmasını simvollaşdıran bir sözə çevirmişik. Bu səbəbdən də işıq, sağ, sağlıq sözünün kökü olan sağ sözünü formalaşdırmışıq və günəşin batdığı tərəfə, yəni sol tərəfə də biz solmaq, zülmət sözünün kökü olan sol sözündən solmaq sözünü formalaşdırmışıq. Və biz Oğuz türkləri sağ tərəfə sağ deyirik. Lakin Orta Asiya türklərinin böyük əksəriyyəti sağ tərəfə onq deyir. Onq. Həmin onq sözü də demək immi kökü ilə ağ sözünün birləşməsindən formalaşıb. Min sözü dilimizdə var, minmək. Məsəl üçün, hətta bir bayatıda belə bir fayda var. Kəhər atının min çıx günəşə deyilən bir fraza var. Həmin buradakı immi kökündən mi ilə ağ sözü birləşib maq sözünə çevrilir. İlk dildə m-nı səs keçidi var. Yəni ilk dildə m ilə deyilən sözlər daha sonra m və ya n-da qalıb. Məsəl üçün, ama, ana, mama, nənə. Bunlar əslində eyni kökdür. Və dolayısıyla həm sözü ilə, demək işıq sözü ilə onq sağ tərəf mənasına gələn sözü birləşdirib Zaqmuk, yəni bahar bayramının adını verib Kutilər. Kutilər qədim proto-türk tayfalarıdır. Demək iki dəfə sağ günümüzdə demək Oğuz türklərinin sağ mənasına gələn işlədən sağ sözünü və Orta Asiya türklərinin sağ mənasında işlətdiyi onq sözünü birləşdirərək Zaqmuk sözündən günəşin doğmasını ifadə edən bir söz formalaşdırır və bunu martın 21-dəki bahar bayramı adına vermişdir. Və bu zaman düşünməliyik ki, demək ərəb dilinə aid edilən səhər sözü hansı kökdəndir? Demək sağ, artıq müəyyənləşdirdik. Demək biz niyə sağ deyirmiş? Onun işıq söz kökü ilə eyni olduğuna görə və ilk dildə k səsi olub, daha sonra q, x, h, c kimi səslər eyni kökdən formalaşıb. Yəni dolayısıyla üç səsli olan ərəb dilinə aid edilən səhər sözünün, sahur sözünün kökü də bizim dilimizdə olan işıq və sağ kökü ilə də eyni olduğunu deyib keçək.